Bir söz deyirəm, mənə elə gəlir ki, hər kəs bu dediyimlə razılaşacaq. Çox böyük villalar, evlər, məsələn, yeni tikili binalarda, yəni navastroykalarda çox böyük, geniş və təmirinə küllü miqdarda pul xərclənən evlər var, məşallah olsun. Allah xeyirli eləsin, daha da bol eləsin. Bu evlərə yaraşan bahalı, marka pərdəliklər lazımdır. Əziz izləyicilərim, çünki Əgər bir bahalı, gözəl, təmizli evdirsə, buna müəyyən bazarlardan və yaxud adi bir mağazalardan pərdə alanda təbii ki, o evin görünüşü sıfıra düşəcək. Amma gəlirsiz Mafa. Hansı ki, pərdələr var, brend pərdəliklər, bahalı pərdəliklər. Onları inanın ki, çox münasib qiymətə əldə edirsiniz və illərin təcrübəsi, mən hər zaman deyirəm ki, Material gözəl ola bilər, amma bu materialın tikilişi, dizayını. Baxın, burada gözəl bir materialda qeyri-adi tikilişlə gözəl bir pərdəlik var. Baxın, tərpədirəm pərdəliyi. Görürsüz? Yəni dizayn dağılmir, tərpənmir. Çünki bu artıq bu formada, bu model verilibdi. Ola bilər, bax buna oxşayan bir pərdəlik gedib başqa bir yerdə görə bilərsiz, amma bu tikinişi görə bilməyəcəksiz. Əlinizi buran kimi pərdə dekor dağılacaq. Yəni bu da bir pərdədir də, bir evə geyindiririk. Bu demək deyil ki, elə bu burada belə qalmalıdır. Uşaq qaçır. Hətta müəyyən bax təmizlikləri görəndə tərbədirsiz. Yəni bunların hamısı önəm daşıyır. Mahfun pərdələri, tikilişi, Azərbaycanda bir nömrədir. Baxın, kənar tərəfdən tikilişlər heç biri üst tərəfdən görünmür. Astar var pərdədə. Baxın, bu astarıdır, hətta astar özü belə marka pərdəlikdəndir. Bu xüsusiyyətləri deyirəm ki, biləsiniz, əziz izləyicilərim, ola bilər çərxinizdə gənc xanımlar var, cihizliyi axtarırsınız yaxdaki ilk dəfə ev təmir etmisiniz, evinize ilk dəfə pərdələr seçirsiz. Bir yolunuzu mağazadan alın. Əminəm ki, burdakı seçimlər sizi qane edəcək.